Selam Hürmet Hemşerler. Demirer, biz bu videomuzda terkesli bölmesinde yeni bir fonksiyonları təlim etmək istəyirik. Deməli, düşünün ki, tutaq ki, məsələn, jurnallar bölməsi var və jurnal ixtisas qrupları üzrə. Məsələn, biz indi bilmək istəyirik ki, bu modula biz hansı istifadəçilərə hansı yükləri vermişik. Məsələn, bu modula görürsünüz də axtar var. Sonra digər burada məsəl üçün əməliyyatlar var. Hansı ki onların hər biri üzrə siz məcbursunuz ki, əgər əvvəlki funksiyona davam etsəniz, bircə-bircə axtarmalısınız ki, hansı istifadəçi nə vermişəm. Bu nə anlama gəlir? Daxil olaraq təhlükəsizlik bölməsinə, hüquq tənaiyyatına giririk. Deməli, burada əvvəl necə edirik? Tutaq ki, siz istifadəçi bölməsinə girməliydiniz. Tutaq ki, Vüsala Reybin üzərinə vurmalısınız. Siz onun üzerinde verilmiş hüquqlar bölmesine bakmalısınız ve buradan müəyyənləməlisiniz ki, eləməli idiniz ki, daha doğrusu ki, həmin modula, yani burada filtrede koyabilirsiniz ki, həmin modula tutaq ki, o hüquq verilib yoxsa verilməyib veya ki, o modul üzere hansı əməliyyatlara icazə verilibdir. İndi elə deyil, biz daxil oluruq modula, burada modulun adını seçirik, jurnal və ixtisas fən qrupları görürsünüz. Filtre koyduk. Üzerine klik edirik. Bakın görürsünüz bütün kimlere verilibsə onların adı ve her birine hansı imkanlar verilibsə burada avtomatik siyasi görsənir. Mesela ben burada çıxan istifadəçi adlarının fikir verirsiniz. Her hansı birini seçsəm ona hansı hüquqlar verib görə bilərim. Veya tersine. İndi burada belə bir funksiyonallıq var. Hamısını izah edeyim. Deməli, siz ola bilər ki, bu modul üzrə bütün verilmiş hüquqları ləğv etmək istəyirsiniz. Və yaxud da konkret istifadəçi üzrə verilmiş hər hansı bir funksiyonallığı ləğv etmək istəyirsiniz. Tutaq ki, Babacan və Vüsalə. Məsələn, seçdik. Vüsalə. Seçdik, düzdür. 3 tane görürsünüz buna, həmin modulda mövcud olan əməliyyatlardan bunun 3-ü buna verilibdir. Bunun üzerine klik ederseniz, mesela klik ediyor, görürsünüz, məlumatı silmeye eminsiniz. Məhz bu o demektir ki, siz bu modulda, məhz Müsalə Hanım'ın Excel'e export funksiyonluğunu elinden aldınız. Ve burada indi bir eləməlisiniz. Ama bizim indiki cari tapışığımız odur ki, biz yalnız tutaq ki, bütün bu modul üzere bütün verilmiş hüquqları ləğv eləmək istəyirik. Düzdür. O zaman isə biz modulun qarşısındakı bu gördüyümüz X düyməsinə klik eləyəcəyik. Bu o deməkdir ki, hər birini silmək əvəzinə yalnız bunun üzərinə klik eləməklə avtomatik hamısını silmiş olacağıq. Deyirik, bəli, təmizləndi. Bu qədər sadə. Artıq siz heç bir istifadəçi üzrə addım-addım getməyəsiniz. Və indi əvvəlki qaydada hansı istifadəsini istəyirsinizsə, tutaq ki, məsələn, mən burada qeyd edirəm, İrana xanım tutaq ki, və mən deyirəm ki, ona hüquq vermək istəyirəm jurnallar üzrə. Görürsünüz, modul icazə verirəm və bütün əməliyyatların hamısını aktiv edirəm burada. Düzdür mü? İndi gəlib qayıtsam mənim modullar siyahısına, burada versəm jurnal, görürsünüz, Abdullah ve İrana Hanım'a biz bütün bu funksiyonları vermiş olduk. Sağ olun, uğurlar.